İndi təqdim edəcəyimiz reportajımızın qəhrəmanı Quba sakini Elşən Mirzəliyevin ağlına gəlməyənlər başına gəlib. 4 sota yaxın torpaq sahəsinin sahibi olan vətəndaş haqsızlıqla üzləşdiyini iddia edir. Belə ki, o sahibi olduğu torpaq sahəsinə yol tapa bilmir. Şikayətçi ilə Şimal Büromuzun müxbiri Rauf Əhmədov görüşüb. Özümüz də görürsünüz də təxminən 1 metrdir. Buradan mən əgər torpağıma hər hansı bir maşınla mı, nəsə iş görmək istəyəndə buradan sizcə maşın yerləşər mi? İnsan özü burada gidir-gidir, bax dirənir burada, get-gedə darlaşır. Mən buradan hansı formada girim ki, mən heyətimdən istifadə edə bilim. Ev tikmək üçün 4 sot torpaq sahəsi alan Quba şəhər sakini Elşən Mirzəliyev qəribə hadisə ilə qarşılaşıb. Dediyinə görə 2018-ci ildə Quba bələdiyyəsi tərəfindən ona qanuni şəkildə həyatyanı sahə ayrılıb. Bir müddət sonra tikinti işlərinə başlamaq istəyən zaman həyatyanı sahəsinin giriş hissəsinin hasarlandığını müşahidə edib. Məsələni aydınlaşdırmaq istədikdə məlum olub ki, onun torpaq sahəsinin qarşısında olan dövlət fonduna aid 3,4 sot yer Quba rayon icra hakimiyyəti tərəfindən sahibkarlıq məqsədi ilə başqa bir Quba sakininə icarəyə verilib. Nəticədə torpaq sahəsinə giriş-çıxışı olmayan Elşən Mirzəliyev hazırda blokadada qalıb. Növbəlilik əsasında mən 2018-ci ildə, bax gördüyünüz kimi, alqı-satqı müqaviləsi də var, bələdiyyənin hər bir şeyim var. 2018-ci ildə mən almışam bu torpağı 4 sot, fərdi yaşayış evi tikmək üçün. Hal-hazırda mən alanda bu ətraf 3 bir tərəfi bağlı olub, mənim yolum nəzərdə tutulub buradan, qarşı tərəfi bağlı olub. Mən burada özüm üçün iş görmək istəyəndə bu şəxslər gəldi, seyid atdı şəxs. Buranı bildirdi ki, bu torpaq bizimdir, burada iş görə bilməzsən. Mən onlardan çıxarış tələb elədim ki, çıxarışı göstər mənə, mən bilim bu yer sizindirsə. Müəyyən bir vaxt keçəndən sonra mənə bir 2019-cu ilin ayı toşunu yadımda deyil, çıxarış getirib göstərdilər. Onu da tam göstərmədilər. Yəni belə göstərib çəkdilər ki, bu yer bizimdir. Ondan sonra gəlib buran blokadaya alıb bağladılar. O gündən bugünə mən qalmışam yolsuz. Yolunun bağlaması ilə bağlı Elşən Mirzəliyev ilk olaraq Quba rayon icra hakimiyyətinə müraciət edib. Lakin onun müraciətinə baxılmadığı üçün vətəndaş növbəti dəfə Quba rayon məhkəməsinə üz tutub. Məhkəmədə isə onun iddiası təmin olunmayıb. Ekspertizan dediyinə görə mənim sübutum tam deyil. Çünki yol ayrılmadığına görə burada onlar mənim yolumu tutmuş hesab olunmur. İndi burada sual yanar. Yaxşı, əgər yol hesab olunmursa, yol yoxdursa, əgər ekspertizada onu təsdiq edibsə, yaxşı, ortada mən qalıram. Mən hansı yolla uçub, vertolyot alınmı, keçim ora, nə bilim, nərdivan qoyunmu, keçim, yaxşı, hansı yolla keçim, buna hüquqi bir qiymət vermək lazımdır. Bunu axır araşdırıb mənə bir yol təyin eləmək lazımdır burada. Mənim sadəcə tələbim, xahişim, mənə maşın yolu 4, 5, 3 nəzərdə nə tutulubsa maksimum mənə maşın yolu lazımdır ki, mən heyətimə geri istifadə edə bilim. Elşən Mirzəliyevin yol problemi ilə bağlı Quba rayon icra hakimiyyətinə müraciət etdik. İcra hakimiyyəti başçısının birinci mavini Tariyel İbrahimov şifahi olaraq bildirdi ki, məsələ məhkəmə icraatında olduğu üçün əlavə açıqlama verə bilmərik. Hüquqşünas Hümmət Əliyev isə hesab edir ki, problemin yaranmasının səbəbkarı torpaq sahəsini icarəyə verən tərəf, yəni Quba rayon icra hakimiyyətidir. Çünki yer icarəyə verilmədən öncə ətraflı şəkildə araşdırılmalı idi. Əgər icarəyə verən orqan Quba rayon icra hakimiyyətidirsə, demək olar ki, həmən orqanın, yəni səlahiyyətli nümayəndələr gəlib həmən yerdə baxış keçirməliydilər. Bütün həmən kommunikasiya xəttlərinin olub olmaması, yol xəttlərinin, yolların olub olmaması, qonşuluq münasibətlərində sahibkarların, yəni fərdi yaşayış ev sahiblərinin yollarının bağlanıb-bağlanmamasını onlar dəqiq araşdırmalıydılar və o barədə rəhbərə tam şəkildə məruz eləməliydilər. Orada qanunun aliliyi o zaman pozulub ki, icarəyə verən tərəf həmən sənədlərin araşdırıldıqları zaman və vətəndaşa yükləyə verdiyi zaman, yəni icarə müqaviləsində predmet etdikləri zaman onu ətraflı olaraq tam araşdırmamışlar. Hüquqşünas Ümmət Əliyev həmçinin bildirdi ki, Elşən Mirzəliyev pozulan hüquqlarının bərpası üçün yuxarı instansiya məhkəmələrinə müraciət edə bilər. Bununla da yol probleminin həllinə nail olar.